Qaçaq malçılıq cinayətlərinin törədilməsinə şərait yaradan gömrük işçiləri həbs edilib. Bununla bağlı Baş Prokurorluq və Dövlət Gömrük Komitəsi birgə məlumat yayıb. Aparılan istintaqla Azərbaycan vətəndaşları Karvan 313 Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçisi Telman İbrahimov, həmin MMC-nin direktor müavini olan sabiq gömrük əməkdaşı Arif Rızayev, sabiq gömrük əməkdaşı Təvəkkül Bayramov, Şahin Sultanov, Türkiyə vətəndaşı Şener Bilgi və qeyrilərinin 2023-2024-cü illər ərzində 60-a dək yük nəqliyyat vasitəsi ilə ölkə ərazisindən ixrac olunması nəzərdə tutulan İrandan gətirilən müxtəlif məhsulları gömrük sənədlərinə əsasən təyinatı üzrə başqa ölkəyə aparmalı olduqları halda Qırmızı Körpü gömrük postundan Gürcüstan ərazisinə keçirmələrinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən qaçaq malçılıq cinayətlərinin törədilməsinə şərait yaradılması müqabilində Bakı Baş Gömrük İdarəsinin inspektoru Turab Nəsirov, Sumqayıt Gömrük İdarəsinin inspektoru Elmir Məmmədovun həmin şəxslərdən müxtəlif üsullarla rüşvət almalarına Tovuz Gömrük İdarəsinin sabiq rəisi Elçin Şabanov və həmin idarənin Qırmızı Körpü Gömrük Postunun sabiq rəisi Vasif Abıyevin isə xidməti işi düzgün təşkil etməməklə belə qanunsuz halların baş verməsinə laqeyd münasibət göstərmələrinə, bununla da 1,8 milyon manatdan artıq məbləğdə gömrük ödənişlərini dövlət büdcəsinə ödəməkdən yayındırılmasına səbəb olmalarına əsaslı şübhələr müəyyən edilib. Adı çəkilənlər ilkin sübutlar əsasında təqsirləndirilən şəxs qismində saxlanılıblar. Turab Nəsirov, Elmir Məmmədov, Telman İbrahimov, Arif Rızayev, Rövşən İbrahimov, Təbəkül Bayramov və Şahin Sultanov barəsində məhkəmə qərarı əsasında həbs, Vasif Abıyev və Elçin Şabanov barəsində isə polisin nəzarəti altına vermə və vəzifədən kənarlaşdırma növündə qətimkan tədbiri seçilib. Şener Bilgi barəsində isə axtarış elan edilib.